Goranboy rayonunda sürücü idarə etdiyi BMW X5 markalı avtomobili aşırıb. Baku WS-in bölgə müxbirinin verdiyi məlumata görə hadisə Qızılhazılı kəndində qeydə alınıb. İlkin məlumatlara görə qəzada Günel adlı qadın həyatını itirib. Qadının müğənni olduğu deyilir. Daha bir nəfər Tural Abdullayev adlı şəxs isə ağır bədən xəsarətləri alıb. Yaralı hələlik Goranboy rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Onun Gəncədəki özəl xəstəxanalardan birinə gətirilməsi planlaşdırılır. Qəzaya səbəb yüksək sürət və sürücünün idarə etməni itirməsinin səbəb olduğu ehtimal edilir. Faktla bağlı araşdırma başlanılıb.